Salam, sabahınız xeyir olsun. Avtobazar Göyçay YouTube kanalının dəyərli izləyiciləri. Bu soyuq və dumanlı payız səhərində sizlərin hamınızı salamlayıram. Salam qardaş, salam, salam. Salamlayıram. Mən Sehran Beydullayev, Göyçay maşın bazarında. Bu günlərim hava dumanlıdır. Maşın bazarında azca maşın var, amma gələnlər də var hələ də. Mən də sizlər üçün maşın bazarına daxil olub bir neçə avtomobillərin qiyməti haqqında maraqlanacağım. Sizlərin də arzusunda olduğunuz avtomobil varsa və ya satmaq istədiyiniz avtomobil varsa, Göyçay maşın bazarına gətirərək burada maşınınızı sata və ya istədiyiniz maşına sahib ola bilərsiniz. Yenə də bazı maşınları var və bir dənə 24-ümüz var. İndi də bir 07 girir içəri gördüyünüz kimi. Sizlərdən də zəhmətimə dəyər olaraq bu videonu bəyənməyi, kanala abunə olmağı və videonun linkini maksimum paylaşmağı xahiş edirəm. Hörmətli YouTube izləyicilər, sizlər üçün Göyçay avtomobil satış mərkəzində VAZ 2109 markalı avtomobilin çəkişini edim. Avtomobilimizi yəni qısa incələyəcəm. Avtomobilimizə üzdən baxarkən rəng işinə ehtiyac olduğuna görünür. İndi göstərəcəm rəng işinə harada ehtiyac var. Məsələn, belə bir rəng işinə ehtiyac olan yerləri var və bir də qabaq kapotun üstüdür. Belə vəziyyətdədir. Baxaq salona görək nə vəziyyətdədir. Salon normaldır. Oturacaqlar üzlənməlidir. Oturacaqların arxa oturacaqların üzlənməyə ehtiyacı var və ön tərəfdə salon normal vəziyyətdədir. Ön şələ podiumlikdir. Arxa deyəsən yox, açıldı. Bu vəziyyətləri göstərim sizə. Belə vəziyyətdədir arxası. Və keçək ön tərəfə, ön sözü tərəfə. Həm qabaq mühərrik yerini qaldırın zəhmət olmasa, mühərrik yerini nəzər yetirək. Mexanik sürətlər qutusu, Eurosheet. Və bu da avtomobilimizin mühərrik yeri. Elə avtomobil sahibi yanımızdadır. Salam eləkəyim qardaş, xoş gəlmişsən Göyçay bazarına. Buyur, məlumat ver bu 09 haqqında. İşte bütün günü pasifən işləmlər öz maşınımdır, işləmlər maşındır. İl neçənci ildir? 91-ci ildir. 1991-ci istehsal. Karakter 15. Aha. Motor Samara. Aha. Heç bir problemi yox. Bir gün rəng işinə ehtiyac olduğu görünür. Bəli, bəli, bəli. Qabaq kapotu. Hı-hı, bildim. Qiyməti neçə yerdir? Qiymət son 3800. Sonu 3800 manata. Nömrü qeyd elə, telefon nömrü. 055. Aha. 831. Aha. 22-61. Adınız necə oldu? Adım Elbrus. Elbrus qardaş, bu maşına harada baxmaq olar? İsmailədən. İsmailə hasına salam olsun. Partiya fikrin var qardaş, yoxsa nağd pul lazım? Yox, nağd pul. Nağd pul lazımdır. Bəli izləyicilər, 09 həvəskarları Elbrus qardaşımızın bu 09-u haqqında, bu avtomobili haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz, əlaqə nömrəsi qeyd elədi qardaşımız. O nömrə ilə əlaqə zəng vurub maraqlana bilərsiniz. Hörmətli YouTube izləyiciləri, Göyçay avtomobil bazarında, maşın bazarında ən çox yəni satışa çıxarılan markalardan biri olan VAZ 2106 markalı avtomobili çəkim göstərim sizə. Avtomobilimizə üzdən baxarkən ön tərəfdə və arxa tərəfdə də gördüyünüz kimi burada var ən işinə ehtiyacı. Həmçinin də arxa kapotun üstündə və kənarlarda var. Avtomobilimizin bir ümumi rəng işinə ehtiyacı var. Çəkib göstərir. Gördüyünüz kimi bu ön tərəf dəyişilib. Salona nəzər yetirəcəyik. Salon yaxşı vəziyyətləri. Arxada orijinal kolonkalarımız var.
göstərək. Belə vəziyyətləri. Arxaya keçəcəm, arxa yük yeri görək açıqdırsa. Arxa yük yeri. Bu vəziyyətləri. Belə vəziyyətləri. Və keçdik mühərrik yerinə. Bu da avtomobilimizin mühərrik yeri. Elə avtomobil sahibi yanımızdadır, gəlsin yanımıza, yaxınlaşsın. Salam əleyküm. Əleyküm, xoş gəlmişsiniz Göçər Maşın Bazarına. 06 haqqında bir qısa məlumat verin, zəhmət olmasa. 06 haqqında məlumat, bir klasik ehtiyac var. Motor təzə yığılma, yağı dəyişir. 011 motordur yoxsa? 011 motordur. Karokka 4'dür. Karokka 4. Heç bir problem yoxdur. İli nəsəncı ildir? İli 90-cı il. 1990-cı il istehsaldır. Göründüyü qədər klasikaya ehtiyacı var. Motorda, karokkada, diferdə problem olmadığını qeyd etdiniz. Qiyməti nədir? 4000-ə deyirik. 4000 manata təklif edirsiniz. Yəqin ki, xərcləri nəzərə alacaqsınız. Nömrünüzü də qeyd edin. 649-96-01-051 051 649-96-01 Adınız necə oldu? İlqar. İlqar qardaş, bu maşına real alıcılar harada baxa bilər? Qəbələdə. Qəbələdə, Qəbələ xalasına salam olsun. Barter fikrin var qardaş, yoxsa nağd pul lazımdır? Yəni maşını dəyişmək fikrin var, yoxsa nağd pul lazımdır? 011 ilə dəyişmək istəyərəm. Üstündə pul almaq şərti. Əlbəttə ki. 011 markalı avtomobillə barter mümkündür, üstündə pul almaq şərti ilə. Bəli əzizləyicilər, 06 həvəskarları avtomobil sahibi qeyd elədi. Maşın haqqında ümumi məlumatı sizlərə bu maşın maraqlı gəlsə, avtomobil sahibinin qeyd elədiyi əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərsiniz. Hörmətli YouTube izləyiciləri, bayaq qeyd elədim 06-nı çəkərkən, bazarda 06 ilə yanaşı, həmçinin ən çox satışa çıxarılan avtomobil markalarından biri də olan 07 markalı avtomobili çəkimi göstərim sizə. Avtomobilimizə üzdən baxırıq. Yüngül rəng işinə ehtiyac olduğu görünür arxa tərəfdə. Amma belə, yəni ciddi yoxdur rəng işinə ehtiyacı. Yüngül burada gördüyünüz kimi rəng işinə ehtiyacı var. Və avtomobilimizin salonuna nəzər yetirək. Salon normal vəziyyətdədir. Ön tərəfdən də çəkim göstərim. Ön sərnişin tərəfdən. Salonumuz normal vəziyyətdədir. Və buradan da çəkim göstərim. Bir arxa yük yerinə nəzər yetirəcəm. Görək vəziyyət nə formadadır. Açırıq. Bəli. Gördüyünüz kimi avtomobilimizin arxa yük yeri belə vəziyyətdədir. Ümumi görünüş belədir. Və indi keçək avtomobilimizin mühərrik hissəsinə. Burada elə mühərrik hissəsinin açıq çəkim göstərim. Biz salonu yenə nəzər yetirək. Belə vəziyyətdədir. Və bu da avtomobilimizin mühərrik hissəsi. Və avtomobil sahibi də yanımızdadır. Məlumat verəcək. Salam əleyküm qardaş. Buyurun, buyurun. 07 haqqında qısa bir məlumat verir. İli 95-dir. 03 motorudur. 5 Skoda Karokkadır. 4 təkərin 4-də təzədir diskə qarşı. Vurğu yoxdur, zavod çıxıldı, hamısı öz yerində. Qiyməti də 4500. Qiymətin 4500 manata. Sonu yoxsa razı? Sonu. Sonu 4500 manat. Nömrünüzü də qeyd edin. 050 391 3401. Adınız? Zabil. Zabil qardaş, bu avtomobilə harda baxmaq olar? İsmailədə. İsmailə əhalisində, salam olsun. İsmailə əhalisində baxmaq olar. Barter fikrin var, yoxsa pul lazımdır? Yox, pul. Pul lazımdır. Nağd pul lazımdır, dedi avtomobil sahibi. Sizə də bu avtomobil maraqlı gəlsə,
avtomobil sahibi qeyd elədi nömrəni, zəng edib maraqlana bilərsiniz bu maşın haqqında. Hörmətli YouTube izləyicilər, sizlər üçün Göyçə avtomobil satış mərkəzində çoxlarınız faridən elə bilərsiniz xarici maşındır. Volga 2410. Gördüyünüz kimi qaz 2410. Belə deyək, avtomobil çox ideal vəziyyətdədir, həddindən artıq ideal vəziyyətdədir. Heç bir problemi olmayan bir avtomobildir. Bugün gəlib Göyçə maşın bazarına satışa çıxıb avtomobil sahibindən məlumat alacağım. Amma ilk öncə çəkim göstərim salonu sizə. Gördüyünüz kimi salon çox ideal vəziyyətdədir. Gördünüz qapını örtülməyə. Sanki İnamarka maşını, yəni İnamarka maşınının qapısını örtüsə. Avtomobilimizin qapısı, yəni helə örtülü. Fikir verin. Gördünüz? Gəldi arxaya. Burada baxırıq. Bəh, bəh, bəh. Üç yerinə. İndi ön tərəfdən də salonu çəkim göstərim. Bu vəziyyətdədir avtomobilimizin salonu. Ləmi hər şeyin qaldırın zəhmət olmasa. Mən salonu çəkim göstərim. Salon belə vəziyyətdədir. Çox idealdır bu maşın həqiqətən. Və bu da avtomobilimizin mühərrik hissəsi. Elə maşın sahibi yanımızdadır, məlumat verəcək. Salam eləyəm qardaş. Xoş gəlmişsiniz Göyçə maşın bazarına. 24 haqqında bir dənə məlumat verin izləyicilərimizə. 24 deyəndə valla qardaş, 24-ün bir dənə kuzası qalıb, bir motoru qalıb. Qalan hamısı yığılıb 31-ə. Mos, Tarovka, nə bilim, Gidravik Roll, Wrangler farlar, Wrangler farlar, S-Class güzgülər. Yəni, baxılır, görəndə bilinir ki, maya qoyulmuş, yəni baxılmış maşındır. Qiymət neçədir? Qiymət 5 şişə deyirəm də. 5200 manata təklif edir. İli neçənci ildir? 92. 92-ci il istehsaldır. Öz motordur. Bəli. Karovka, MOS. Öz motoru deyəndə bez nömrdür. İstədiyi motoru qoya bilərsən. Aha, başa düşdüm. Bez nömrdir. Qiymətini də qeyd elədin. Nömrü də qeyd elə. 050 740 2140. Adınız necə oldu? Səxavət. Səxavət qardaş, bu maşına harda baxmaq olar? Kürdəmirdə. Kürdəmirdə baxmaq olar. Kürdəmir əhalisinə salam olsun. Barter fikrim var hər hansı bir maşınla? Yoxsa nağd pul lazımdır? Olar, barter olar. Hansı maşınla? Harici yoxsa VAZ? VAZ da olar, nə bilim. Harici də olar. Öz dəyəri, öz dəyəri və həmçində maşının üstündə pul vermək şərti ilə barter mümkündür. Həm VAZ maşınla ilə, həm də harici maşınla ilə. Bəli əzləyicilər, 24 həvəskarları, həqiqətən bu avtomobil çox İdeal vəziyyətdədir, fikir verin, S-Class güzgüləri, Wrangler faraları, çox ideal vəziyyətdədir. Avtomobil sahibinin də nömrəsi buradadır. Bir dənə kapotu salın aşağı. Salın kapotu. İndi işıqlarını yandırın. Avtomobil sahibi. Baxaq. Bəli, çox İdeal vəziyyətdədir. Həqiqətən çox ideal vəziyyətdədir. Əziz YouTube izləyiciləri, 011 həvəskarları, sizlər üçün Göyçə avtomobil satış mərkəzində VAZ 2011 markalı avtomobilin çəkişini edim göy rəngdə. Avtomobilimizə üzdən baxarkən kosmetik işlərinin olduğu görünür. Baxırıq. Burada da var. Burada da var kosmetik işi. Var, ümumi bir kosmetik işi var. Onun bir arxa tərəfdən salonunu çəkim göstərim. Qapı üzlükləri yığılıb. Avtomobilimizin damı yığılıb.
İndi ön tərəfdən çəkib göstərəcəm. Ağsaqqal. Şüti yığılıb. Belə vəziyyətdədir. Arxa üç yerimdə zəhmət olmasa qaldırım. Mən mühərikini çəkib göstərəcəm. Avtomobilimizin mühərik yeri bu formadadır. Və indi arxa üç yerinə baxırıq. Arxa üç yeri belə vəziyyətdədir. Buranı qaldırıb baxmaq. Yox. Yağlı. Ehtiyac yox. Bağlayın, bağlayın zəhmət olmasa. Və buyurun, məlumat verin bu 011 haqqında. Hələ avtomobil sahibi yanımızdadır xatırladə. Salam dayı, buyurun, məlumat verin. Əleykum salam. Maşın 1984-dür ili. İli 1984-cü il istehsaldır. Aha. Heç bir təmirə, texniki təmirə ehtiyacı yoxdur. Aha. Yox, yüngül rəngişləri var dayı. Baxanda görünür ki, texniki təmirdən. Hə, texniki bildim, bildim, bildim. Başa düşdüm. Yəni yüngül rəngişinə ehtiyacı var. Yəni kraska ehtiyacı var arxadan. Bildim, başa düşdüm. Qiymət neçədir? 2800-ə deyirəm. 2800 manata təklif edirsiniz? Bəli. Razılaşma var. Olacaq. Nömrəsi qeyd eləyin. 051. Aha. 322 75 13. Adınız? Adım Abbas Musayev. Abbas dayı, bu maşına harda baxmaq olar? Göyçədə. Göyçədə. Şəhərin Məhəmməd Cavad 36. Bildim. Göyçərəndə baxmaq olar. Barter fikrim var yoxsa? Yox, nağd pula satmaq. Nağd pula satmaq istəyirsiniz, pula ehtiyac var. Bəli əzizlər, 011 həvəskarları, sizə də bu maşının maraqlı gəldisa, maşın sahibi qeyd elədi nömrəsini. Siz də zəng edib bu maşın haqqında daha detallı və geniş məlumat ala bilərsiniz. Dəyərli YouTube izləyicilər, sizlər üçün Göyçə avtomobil satış mərkəzində yaxşı vəziyyətdə Bazı Gimbi 06 markalı avtomobilin çəkişini edim. Avtomobilimiz həqiqətən üzdən çox ideal vəziyyətdədir. Avtomobilimizin hər hansı bir rəngişinə ehtiyacı yoxdur. Çox gözəl vəziyyətdədir. Və salona da baxaq. Salon da gözəl vəziyyətdədir. Baxırıq. Gözəl vəziyyətdədir salon. Və baxırıq. Çox gözəl vəziyyətdə qalıb həqiqətən avtomobilimiz. Sürücü tərəfdən də çəkim göstərim. Belə vəziyyətdədir. Və indi sizə avtomobilimizin əsas hissəsi olan motorxanaya baxaq sizinlə. Qəşəng vəziyyətdədir motorxanada və avtomobil sahibi yaxınlaşsın yanımıza, məlumat verəcək. Salam əleyküm qardaş, xoş gəlmişsiniz Göyçə maşın bazarına. Bu 06 haqqında, ideal vəziyyətdə olan 06 haqqında. Aha. Kraska binanı çəkiləcək. İli neçənci ildir? 91. 91-ci istehsaldır. Motoru? 03. 03. Karobka 4. Mostunda, diferində, karobkada, motorda problemi yoxdur. Və əsas almışdım yəni atam üçün. Aha. İndi də yəni atam başqa maşın istədi. Ona görə gətirib bu qaydada bu vəziyyətdə də satdım. Hə, indi gələk əsas yerə. Qiyməti nə çıxır? 7500. 7500 manata sonu yoxsa razılaşma? Razılaşma olacaq. Nömrə qeyd elə, telefon nömrə. 51 409 7910. Adın? Tariel. Tariel, bu maşına harda baxmaq olar? Göyçay. Göyçay ərazisində. Barter maraqlıdır. Yoxsa? Xeyr. Barter maraqlı deyil. Təcili pul lazımdır. Yəni pul lazım, təcili deyəndə pul lazım olduğu üçün avtomobili satır. Xatırladaq ki, avtomobilimizin ön kamerası da mövcuddur. Avtomobil sahibi qeyd elədi avtomobil haqqında məlumatları. Qiymətini də qeyd elədi, nömrəsini də qeyd elədi. Sizə də bu avtomobil maraqlı gəldisə, videoda qeyd olunan elə nömrə ilə əlaqə saxlayıb bu maşın haqqında daha ətraflı məlumat ala bilərsiniz. Hal-hazırda Elvin müəllim çəkiş edir. Nə bu saat? 7500.
Her şey duracak, zaptırık edelim. Bəli, bəli. Çöy çöy baksın, bunu nəzə bayağı çekip göstərdim bu avtomobili sizə. 7.91 7500 manata dedi. Real alıcıyla razılaşacaq. Yəqin ki sonu 7000 manat. Keçən bazarlar olduğu kimi bu bazarda göç avtomobil satış mərkəzində. Yəni görürsüz bazarın girişində göç avtomobil satış mərkəzinin girişində avtomobillərimiz var. Alcılardır. Çoxsa avtomobilə baxmağa gəlib. Və mən bunu hər dəfəsində qeyd edirəm. Yəni, hər dəfəsində də qeyd edəcəm. Avtomobil bazarımızın girişində elanımız var. Görəcə avtomobil bazarı bilməyənlər üçün çox vaxtı TikTok səhifəsində də bu qeyd olunur. Yəni, deyilir. YouTube səhifəsində də deyilir. Göç avtomobil bazarı hər həftənin 6-cı günü xidmətinizdədir. Burada həm xarici, həm VAZ, həm yük avtomobili, həmçinin də motosikletlərin alışı, satışı mümkündür. Çəkib göstərmişəm, sizə motosikl da burada satışa çıxarılmışdı. Bəli, bu vəziyyətdədir. Bu vəziyyətdədir deyəndə elanımız budur. Nömrə var 050-708-66-99, aşağıda qeyd olunan nömrə 051 ilə olan nömrə işləmir. Onun əvəzinə 050-977-66-08 nömrəsidir və aşağıda videonun aşağıda da qeyd eləyəcəm. Bazar rəhbərliyinin nömrəsi, Seymur müəllimin nömrəsini qeyd eləyəcəm. Bazar haqqında hər hansı ətraflı bir məlumat almaq istəyir, hər hansı bir sualınız yaranarsa, o nömrələrlə, bu nömrələrlə əlaqə saxlayıb, yəni maraqlana bilərsiniz bazar haqqında.